Hər vaxtınız xeyir. Divan təmizləyirik. İsti suyun içərisinə, yəni qaynar deyil, isti. Arab sabunu və paltar sodası istifadə etmişəm. Çamaşır sodası adı ilə satılır. Və belə də tül materialında bir şey. Məndə təzə belə bir yəni duş üçün lif var. Mən bundan istifadə edirəm çünki çox qəşəng köpükləndirir. Baxın, köpüyü görürsüz. Və biz bunu möhkəmcə, baxın, belə sıxırıq. Sadəcə köpüyü qalır. Çünki yaş elədiyiniz zaman ləkələr gedir parçanın aşağı hissələrinə doğru. Və beləliklə də divanın rəngi solur və saralmağa başlayır. Lakin biz nə edirik? Bu şəkildə başlayırıq üzərini silməyə. Tərtəmiz, çiçək kimi olur ilk alındığı gün kimi. Və beləliklə ləkəkir aşağıya maçalkasına enməmiş olur. Bu şəkildə də siz rahat parçanı üzdən təmizləməyə nail ola bilirsiniz. Burada ləkə var. Sildim. Tərtəmiz. Çiçək kimi. O qədər də gözəl ətri var ki, tam təmizlik iyisi. Oldu. İndi qabağa çəkib arkasını da geçim təmizləyəcəm hər yerini, ayaqlarını təmizlənməmiş heç yerini.